Xəbərlərə keçməmişdən öncə hər birinizdən xahişimiz zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni dığaları şikayət atmasınlar və hər kəs videonu bəyənsin ki, ən son xəbərləri sizlərə çatdıra bilək. Polkovnikdən Qarabağla bağlı şok xəbərdarlıq 2024-cü ildə. Xəbər verdiyimiz kimi, Samvel Şahramanyan Artsax qondarma rejiminin buraxılması ilə bağlı qərarını ləğv edib. Digər məlumata əsasən, Qarabağda 20-30 nəfər, o cümlədən Şahramanyanın adamı Sarkis Qalstiyanda qalıb. Şahramanyanın dirənişi hansı nəticələri verə bilər? Hərbi ekspert, ehtiyatda olan Polkovnik Üzeyir Cəfərov Musavat.com-a açıqlamasında bildirib ki, gedişata əsasən separatçılar bundan sonra da fəaliyyətlərini davam etdirəcəklər. Demişdim ki, Samvel Şahramanyanı Qarabağdan buraxmaq lazım deyil. Şahramanyan Araik Arutyunyan, Ruben Vardanyan qədər cinayətkardır. Bu ilin sentyabrında antiterror tədbirləri zamanı məhz onun rəhbərliyi altında separatçılar Azərbaycan ordusunun əskər və zabitlərini qətlə yetiriblər. Sadəcə Rusiya onu qaçırtdı. Rusiya onu öz vertolyotu ilə Xocalıdan İrəvana apardı. Bugün də o, orada öz fəaliyyətini davam etdirir. Ekspertin sözlərinə görə, Samvel Şahramanyanın Artsax qondarma rejiminin buraxılması ilə bağlı qərarını ləğv etməsinin bizim üçün hər hansı bir təhlükəsi yoxdur. Sadəcə onun təhlükəsi ola bilər ki, Şahramanyana dəstək verən güclər mühacirətdə bir Artsax hökumətini tanıya bilərlər. Ona maddi və mənəvi dəstək ola bilərlər. Bundan sonra 100 Şahramanyan gələ, 1000 Sakiyanlar, Arutyunlar gələ, heç nəyə nail ola bilməyəcəklər. Xatırlayırsınızsa, ötən həftələrdə Samvel Şahramanyan dedi ki, qondarma qurumun rəhbər heyəti Rusiya sülh məramlılarının qərargahındadır. Bəli, onun nümayəndəsi bugün Xocalıda Rusiya sülh məramlılarının qərargahında mühafizə və müdafiə altındadır. Orada yalnız Şahramanyanın adamı Sarkis Qalstiyan deyil, onlarla separatçı var, hansılar ki, məxsusi olaraq saxlanılır. İndi proses aparırlar. Rusiya prezidenti Qarabağın müstəqilliyini tanımaqla güya Paşinyana zərbə vururdu. Əslində isə demək istədi ki, mənim fikrim yox idi, Qarabağı Azərbaycanın tərkib hissəsi kimi tanıyım. Üzeyir Cəfərov hesab edir ki, proseslər 2024-cü ildə mürəkkəb məcraya girəcək, istənilən halda Şahramanyanın dirçəlməsi və İrəvanda ona şərait yaradılması bizim üçün xoşa gəlməyən bir hadisədir. Azərbaycan bu məsələni Ermənistanın diqqətinə çatdırmalıdır ki, İrəvan özünü yığışdırsın. Danışıqlar prosesində biz bu məsələni qabartmalıyıq. Şahramanyan fəaliyyətini dayandırmalıdır, gəldiyi yerə getməlidir. O, Moskvanın Federal Təhlükəsizlik Xidmətinin generalıdır. Moskvaya getməlidir və separatçılıq meyllərindən əl çəkməlidir. Samvel Şahramanyanın Qarabağa qayıdışı mümkünsüzdür. Kimdir onu Qarabağa buraxan? İkincisi, əvvəldə qeyd etdiyim kimi, ona mühacirətdə bir hökumət yaradacaqlar, o hökumət vasitəsilə Azərbaycana müəyyən təzyiq etmək üçün zaman-zaman çabalar göstərəcəklər. Rusiyanın son vaxtlar Ermənistana göndərdiyi humanitar yardımlar o məqsədi daşıyır ki, separatçılara desinlər ki, narahat olmayın, bizim başımız qarışıq olsa da sizin yanınızdayıq. Fikir verin, son vaxtlar Ukrayna müharibəsi kənarda qalıb, Rusiyanın müdafiə naziri Sergey Şoygu Qarabağla Suriyanın adını çəkir. Onun müqayisəsi çox qüsurlu və yerində olmayan müqayisə idi, Ruslar Qarabağda sülh yaratma missiyası ilə məşğuldur. Suriyanın yanına Qarabağı da əlavə etmək nə deməkdir? 2 ildir Rusiya-Ukrayna müharibəsində görünməyən baş qərargah rəisi Valeri Gerasimov birdən-birə Bakı ilə İrəvan arasında hansısa yaxınlaşmadan danışır. Bu adamlar siyasətçidir, ya hərbçidir. Ermənistanın əsl niyyəti bəlli oldu. Ermənistanın aylardır sülh müqaviləsini uzatmasını, prosesləri ləngitməsinin səbəbi üzə çıxır. Belə ki, erməni mətbuatında yayılan məlumatlara görə Qarabağ separatçılarının keçmiş lideri Samvel Şahramanyan qondarma qurumu buraxdığı barədə əvvəlki qərarını ləğv edib. Belə nəticəyə gəlmək olar ki, onlar sadəcə Fransa və Hindistandan göndərilən silahların çatmasını gözlədikləri üçün sülh gündəliyini uzadır və zaman qazanırdılar. Bu qərar öz başına qəbul ediləcək məsələ deyil. Aydın məsələdir ki, Şahramanyanın bu qərarına təsir edən qüvvələr var. Sülh yerinə revanşizmə üstünlük verən Paşinyan hakimiyyəti və havadarları Şahramanyanı oyuncağa çevirib istədikləri kimi yönləndirir. Bununla da Ermənistan rəhbərliyi yenə də vədinə xilaf çıxaraq öz xislətini ortaya qoyub. Bu qərar sübut edir ki, hakimiyyət xalqının rifahını regionda sülh istəmir.
Dəfələrlə əvvəl dediyi sözləri danan, təksib edən Paşinyandan bundan fərqli reaksiya gözləmək də sadə löhlük olardı. Paşinyanın müstəqil qərar qəbul etmək iqtidarında olmadığı aydın məsələdir. Böyük ehtimalla keçmiş qondarma qurumun yenidən gündəmə gətirilməsinin arxasında qərb ölkələri, xüsusən də Fransa dayanır. Ermənidən daha çox erməni mövqeyi ilə seçilən bu ölkə Ermənistanda revanşist qüvvələrin başındadır, onların maliyyələməsinə qədər bütün proseslərə dəstək verir. İrəvanın sürətlə silahlanması, onu ən müasir silahlarla təchiz etməsi də bunun bariz nümunəsidir. Görünür Qərbi Azərbaycan Respublikasının yaradılmasının vaxtı çatıb. Ermənistanın bu addımı Azərbaycanı Qərbi Azərbaycan Respublikasının yaradılması prosesinə başlanmasına vadar edir. Azərbaycan heç bir vaxt kiməsə qarşı ərazi iddiası ilə çıxış etməyib. Lakin ona qarşı belə bir iddia ilə çıxış edilirsə və ərazi tələbi ilə çıxış edilirsə, cavab addımları zəruri olur. Qərbi Azərbaycan dövlətinin yaradılması da buna veriləcək ən tutarlı addım ola bilər. İllər əvvəl oradan deport edilən xalqın arzusu gerçəkləşdirilməlidir. Buna həm tarixi baxımdan da haqqımız çatır, üstəlik güclü ordumuz da var. Şuşa yolunda beton qarışdıran avtomobil idarə etmədən çıxaraq aşıb, ölən və yaralanan var. Referansas reporta istinadən xəbər verir ki, hadisə nəticəsində Biləsuvar rayon sakinləri, sürücü Rahil Ağayev yaralanıb, Elçin Nəzərov isə ölüb. Yaralı ağır vəziyyətdə xəstəxanaya yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. Bakıda və Abşeron yarımadasında dekabrın 23-ü gündüzdən 24-ü səhərədək cənub-qərb küləyinin arabir 15-18 metr saniyə, yarımadanın bəzi yerlərində arabir 20-25 metr saniyədək güclənəcəyi gözlənilir. Referansas xəbər verir ki, bu barədə Milli Hidrometeorologiya Xidməti məlumat yayıb. Azərbaycanın rayonlarında dekabrın 23-ündə gündüz şimal və qərb rayonlarından başlayaraq 25-i səhərədək hava şəraitinin arabir yağıntılı olacağı, dağlıq rayonlarda qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə Qazax Gəncə, Qubaqusar, Şərqi Zəngəzur intensiv olacağı ehtimalı var. Qərb küləyi 15-20 metr saniyə, arabir 23-25 metr saniyə, ayrı-ayrı yerlərdə arabir 27-32 metr saniyədək güclənəcək.